Salam rayonundakı Abşeron kalanı izlə. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 90 yaşayış kompleksinin tam yanında yeni bir gözəl həyət evimiz çıxıb satışa. İndi biz hal-hazırda evin həyətindəyik. Rahatçılıqla həyətinə bir maşın yerləşər. Ətraf tam yaşayışlıdır, sənədləri tam qaydasında, qupça var. Qupça, paket qupçadır, sənədlər hal-hazırda əlimizdədir. İndi biz daxil oluruq evin içərisinə. Qoşa daşdan tikilib, ara kəsmə monolit betondur. İndi biz başlayırıq evimizin qonaq otağına. Evimizin qonaq otağıdır. Evimizin arxasında 2 metr enində torpağı da var. İndi isə keçirik mətbəximizə. Evin suyu, işığı, qazı, sənədləri tam qaydasındadır. Mətbəximizdir. Qoşa kubiklə tikilib. İndi isə keçirik sanitar qovşağına. Ümumi sahəsi 86 kvadrat metrdir. Bu sanitar qovşağımızdır. İkinci mərtəbədə 2 dənə yataq otağımız var. Maşallah olsun, yataq otaqlarda, yəni aşağı zaldan seçilmir də. Genişliyi çox əladır. İkinci mərtəbədə bu bir yataq otağıdır. Tikili də köhnə tikilidir. 5 il bundan öncə tikilib. Bu da ikinci yataq otağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.